Selam herkese. Bugünkü dersimiz ise So Do I and Neither Do I ile bağlı olan testlerin izah olacak. Bildiğimiz gibi çok asan bir mevzuydu ve buradaki testler birinci hisse testimizde mix testlerin arasındadır. Yani mix testlerden sonra gelir. Ve başlayırız dersimize, videomuza, izahımıza, böyle diyeyim. Jane doesn't like watching cartoons. Gördüğümüz gibi yani nokta da verirler, virgül de verilebilir. Aşağıdan belə diyalog şəklində də verilə bilər, fərqi yoxdur. Neyləyəcəyik? Baxın, A variantında inkarlıqla also. Baxın, birincidə inkarlıq var. İnkarlığı görən kimi qətiyyən also-nu iş görə bilmərik. Yəni, also çıxacaq. Həmçinin to da çıxacaq. Və digərlərinə baxıq. Üstəlik də so da olmaz. İnkarlıqda deməli nə olmaz? Not olarsa also to da o-lar, a-lar biraz qarışır. To, also ve so işlenebilmez nottan sonra, yani not olan hissede. Bunları çıxdıq. Sonra D variantında neither Sarah did. Biz necə vermişdik? Sual cümlesi kimi köməkçilər keçirdi mübtədadan əvvələ. Neither did Sarah. Çünki necə vermişik? Baxın, so do I şəklində vermişik. Yəni do keçib aydan əvvələ. Ona görə D variantı da səhvdir. E variantı isə düzgündür. Not var. Not olan hissədə də either işlənəcək. Not ilə neither ola bilməz. Either işlənməlidir orada. Ona görə cavab nəyə götürürük? E variantını götürürük. Bu qədər sadə. Digərinə baxaq. İkinci testdə. Əvvəlcə nəyə fikir verirdik? Xəbərimizə. Xəbərimiz nə ilə ifadə olunub? Gördüyümüz kimi to be ilə ifadə olunub. Is ilə. Baxırıq, hamısında bəli is-dən istifadə olunub. Okey, xəbərə baxmırıq deməli. Cümlənin təsdiqliyinə, inkarına baxaq. Baku is more crowded now than it was some years ago. Some years ago. Emin biri səhv çox düşüb. Some years ago. Deməli, bir neçə il olmasından, yəni bir neçə il əvvəlkinə nisbətən indi daha izdihamlıdır, deyir Bakı. Və burada gördük ki, cümləmizdə inkarlığa bildirən heç bir söz yoxdur. Yəni cümləmiz inkar cümlədə deyil, təsdiq cümlədədir. Buna görə inkarların hamısını çıxarıq. Çünki birinci təsdiqdə ikinci inkarda olmalıdır. Birinci təsdiqdə ikinci təsdiqdə, birinci inkarda ikinci də inkarda olmalıdır. Yəni cümlələri nəzərdə tuturam. Isn't getdi. Sonra ikinci təsdiq cümləmizdə to işlənə bilər, düzgündür. Təsdiq cümləmizdə so da işlənər. So-dan sonra köməkçi fe gəlib, sonra mübtəda gəlib. Yəni düzgündür. Dördüncüdə isə is either. Either-ı harda işlətdik? Not olan cümlələrdə not plus either işlənir. Not ilə either birlikdə işlənir. Yəni bunu əsasən dördüncüdə səhvdir. Cavab 2 və 3-ü götürdük. Təsdiq cümləmizdə to işlənirdi. Sonra üçüncü cümləmizdə some people don't like long walks. Bəzi insanlar uzun yürüyüşləri xoşlamırlar. Okey. Baxırıq cümləmiz nədir? İnkardadır. İnkardadırsa biz nəyi çıxırdıq? A variantından so-nu çıxırdıq. B variantından baxırıq. B variantı hələ ki qalsın. Çünki neither var, inkarlıqdır. Burada baxırıq do ilə işlənibsə, deməli do does-dan istifadə olunacaq. Yəni ona görə do does qalar. Və my sister də sonra gəlib. Okey, bu B variantı şübhəli variant kimi saxlayaq. C variantında yenə nə görürük? So görürük. Buna görə C səhvdir. D variantında baxırıq. Bizim gözümüzə nə çarpır burada? Was çarpır. Was-u biz bu cümlədə görürük. Biz burada was qoymaq üçün birinci cümləmizdə ya was ya da were olmalı idi. Yəni birinci cümlənin xəbəri nə idisə, ikinci cümlənin də xəbəri həmin ifadə vasitəsi olmalıdır. To be isə to be, fail isə do does. Have has isə indi o hissəyə də baxacağıq. Çünki have has nə idi? Biraz tərəddüdlüydü, qarışıq idi. Və E variantında neither də inkardadır, doesn't da inkardadır. Bir cümlədə iki inkar ola bilərmi? Ola bilməz. Ona görə E variantı da çıxdı. D variantını was-a görə çıxmışdıq. Şübhəli variantımız hansı idi? B variantı. Demək cavabımız nə olacaq? Elə B variantı. Dördüncüyə düşürük. You are capable enough to do this difficult task. Sən bu çətin tapşırığı həll edə bilmək üçün kifayət qədər bacarıqlısan. Yes, indi baxırıq nəyə? Xəbərimizə baxdıq. Xəbərimiz nədir? You are to be ilə ifadə olunub, düzdür? Deməli, ikinci cümlənin də xəbəri nədən istifadə olunacaq? To be-dən istifadə olunacaq.
İndi baxırıq hamısında to be-lərdir. Çünki is, is, is the to be-dir, is the to be-dir, is the to be-dir. Okey, cümlənin təsdiqini inkarına baxaq. Cümləmiz gördüyünüz kimi you are capable enough to do this difficult task. Necədir? Təsdiqdədir. Təsdiqdə olduğu üçün biz inkarlıqların hamısını silirik. İnkarlıq getdi. İnkarlıq getdi. Okey, burada inkarlıq yoxdur. Bunu da bir də saxlayaq. Qaldı hansı variant arasında? B-də, D-də də neither var, inkarlıq gedəcək. B-də və Y-də. Y variantında baxın, bizim gözümüzə bir şey çarpır burada. Burada nə var? But var. But varsa, but nə deməkdir? Amma. Amma. But olduqda artıq biraz cümlədə bütün qaydalar dəyişir. Yəni, bütün qaydalar deyəndə sadəcə bir qaydamız dəyişir. O qaydamız da hansıdır? But olanda bir tərəf təsdiqdə, digər tərəf inkarda və yaxud da bir tərəf inkarda, digər tərəf təsdiqdə işlənməlidir. İndi bu cümləmiz təsdiqdədir deyə, but my sister isn't olmalıydı. Isn't, but my sister isn't my sister. Nə demək, is my sister-ın biri səhv düşüb. But my sister isn't. Yəni, inkarda verməkdik. Deməli, inkarlığı gördüyünüz kimi hər yerdə sildik, düzdür. Yalnız harda silməzdik? But olan hissədə inkarlığı silməzdik. Yəni, but olanda inkarlıq olacaq. Çünki deyir ki, sən bu çətin tapşırığı həll etmək üçün kifayət qədər bacaraxısan, amma bacım yox. Amma bacım yox deyiliksə, burada artıq but-dan sonra isn't, yəni inkarını verməliydik. Həmçinin mənim bacımda. Deməli, cavabımız nə oldu? B variantı. Çünki batdan sonra isn't verilmədi. 5-ci testə baxırıq. We have to do everything in time. Biz hər şeyi vaxtında etməliyik. Baxın, burada nə var? Have var. Have olanda necə olurdu? Have olanda iki cür olurdu. Ya elə have-in özü ilə, have, has, had özü ilə, ya da do, does ilə. İndi nə vaxt have ilə olur, nə vaxt do ilə. Have ilə o vaxt olardı ki, özündən sonra fiilin üçüncü forması gəlsin, yəni bitmiş zaman forması olsun. Amma do o zaman olur ki, özündən sonra ya to gəlsin, ya da isim gəlsin. İndi baxırıq burada nə gəlib? Have, to gəlib. Deməli, biz nədən istifadə edəcəyik ikinci cümlədə? Elə do, does-dan. Baxın, hamısında do, does-dan istifadə olunub. Sonra, İndi baxırıq cümləmiz necə cümlədir? Təsdiq cümlədir. Çünki cümlədə inkarlığı bildirən heç bir şey yoxdur. Bu zaman A variantında neither da, doesn't da, ikisi də inkarda da, onsuz da ona görə də çıxacaq. Həmçinin birinci cümlə inkarda olmadığına görə. İkinci cümləmiz də inkarda olmayacaq. Yalnız but olarsa olardı. O da baxırıq ki, heç bir variantda but yoxdur. Deməli, bütün inkarlıqları çıxmalıyıq. C variantı da getdi. D variantı da getdi. Və B variantı da getdi. Qaldı təsdiqdə olan hansı? So does Simon. Simon. Cavab E variantı. Gördüyünüz kimi bu qədər sadə. Ən sadə mövzulardan biridir bu mövzu. Sonra I can't sew and okay, deməli mən tikə bilmirəm. Baxırıq necə cümlədir? İnkar cümlədir. Üstəlik modal feildən ifadə olunub. Deməli elə modal feildən də istifadə edəcəyik. Can-dan, must-dan. Və başqa bir şey dedim. Yəni bunu necə yada saxlaya bilərsiniz? Sual cümləsində nəyini yərdik bunu? Can-ı keçirdərdik ya əvvələ? Deməli, so do I-da, nice do I-da da biz sual cümləsindəki kimi edəcəyik. Yəni, can-dan istifadə edirik, belə deyim qısacası. İnkarda da biz inkar görəndə nəyi çıxmışdıq? To-nu, so-nu, iki inkarlıq yan yanaşı gəlməzdi, nedir və can't ikisi də inkardadır, ona görə ikisi də çıxacaq. Then, neither can my sister. Bu ola bilər, inkardadır. Bəs E variantında either var. Amma either harada işlənirdi? Not üstə gəl. Either vermişdik. Yəni, bu cür işlənməliydi. İnkarlıqdan sonra işlənməliydi. Buna görə E variantı da çıxdı. Cavab indi nə olacaq? D variantı olacaq. Baxın, birinci cümləmiz inkardaydı. Can't vermişdik. Can't sue. Ona görə buradakı neither-dan istifadə elədik. İnkarda nə də? Mənim bacım bacarır. Və sonuncu, 7-ci tapşırığa baxırıq. Bu testlər asan idi deyə çox elə çətin də testlər olmadığına görə testlərimiz də az oldu. Ben has already learned all the requirements of the job in details. Deməli, indi burada yenidə nədən istifadə elədik? Has-dən istifadə elədik gördüyümüz kimi. Bəs has-dən sonra nə gəlib? Already, already zərfdir o heç.
Already learned. Burada ne görüyoruz? Learned. Learned ne demekti? Öğrenip. Artık öğrenip. Öğrenip yani fiilin üçüncü forması gelip. Bu hansı zamandadır? Bitmiş zaman. Bitmiş zaman. Bitmiş zaman dersi olan videomuza da bakabilirsiniz bu arada. Bakırıq burada ne demiştik? Have'dan sonra F3 gelirse fiilin üçüncü forması. Biz neden istifadə edirdik? Elə have'in özündən istifadə edirdik. Demek burada neden istifadə edəcəyik? Have'dan istifadə edəcəyik. O zaman do'lar, does'lar, did'lər gelecek. Did'lər getdi. Sonra cümləmiz necə cümlədir? Təsdiq cümləsidir. Buna görə biz nələr çıxmalıyıq? İnkarı. Baxırıq inkar yoxdur. Amma burada but var. But olanda necə idi? Bir tərəf təsdiq, bir tərəf inkar. Deməli burada I have yox, I haven't olmalı idi. Çünki birinci cümləmiz təsdiqdədir və but var. But olanda təsdiqə inkar, inkara təsdiq olmalı idi. B getdim. D-də və E-də qalırıq. E variantında either gördük və burada nə dedik? Either necə işlənər? Not ilə işlənər. Not ilə işlənir. Buna görə də biz E variantında sildik. Cavab nə olacaq? D variantı so have I. Həmçinin məndə. Məndə. Belə də deyə bilərik. Okey, gördüyümüz kimi dərs bu qədər idi. Evə tapşırıq vermədim. Çünki bugün ərzində bir dənə video çəkmişim. Prepositiondan ev tapşırığı vermişəm. Onları işləyərsiz. Yəni 32-ci videodur. 32-ci videonu izləyərsiniz söz önünə bağlı olan tapşırıqları. Amma bununla bağlı olan tapşırıqlarda DİM-in birinci hissə test bankından əldə edə bilərsiniz. Oradan da işləyə bilərsiniz. Suallarınız olanda təbii ki, həmişə rəylərə yaza bilərsiniz. Mənim adımı da etiketləyə bilərsiniz ki, mən oradan daha görüm. Yəni adım da Samira Panahova belə olacaq. Yəni e-mail işarəm. Nəysə, mən ora bir şey yazaram, siz görərsiniz. Çünki belə özüm də yadından çıxartdım. Samira Panahova 77 idi deyəsən. Nəsə, bunun yazsaz gələcək olsun Samira Panahova. Okey, bu qədər dərsimizin sonuna gəldik. Artıq dərslərin də, mövzuların da demək olar ki, izahını bitiririk yavaş-yavaş. Yavaş-yavaş proqramımızı bitiririk. Növbəti dərslərdən artıq readinglərə, listeninglərə daha çox üstünlük verəcəm. Bir gündə həm reading paylaşılacaq, həm listening paylaşılacaq ki, sizin də öyrənməyiniz üçün daha çox avantaj olsun. Amma siz neyin? Videolarımızla hamısına ardıcıllıqla baxın. Arada sırada girin, təkrar eləmək üçün bir daha baxın. Testlərin izahlarına xüsusən baxın ki, siz əsasən testlərin necə işləyəcəyinizi biləsiniz. Bugünlük bu qədər. Çox sağ olun izlədiyinizə görə. Sağ olun.